bu yaşında adam hastalanmışsa sürünmekten mekemelerde gelir. Muharrize olup Moskova'da ameliyat olup gelmişim. Şimdi ben Mülkün Bey tekrar edeyim bir defede. Demek ki benim mülkümü geri alabilmemişim. Mekemelerde olan adaletsizliği hiçbir yerde yoktu. Ben üç devletin vatandaşı olmuşum. Ama buradaki haksızlığa ben hiç yerde rastlayamamışım. Kanalımıza müraciət edən Nəriman Nəsibov bildirir ki, o gözünün ağı qarası bircə oğlunu Qarabağ müharibəsi zamanı cəbhəyə yolluyub və oğlu xidmət zamanı yaralanıb. Əlavə edir ki, oğlunun bu xəbərinə dözə bilməyən anası vəfat edib. Vətəndaş əlində olan pulla Gəncədə aldığı mülkü də sataraq oğlunun müalicəsi və yoldaşının dəfni üçün xərcləyib. Əlində qalan son pulu isə Şəmkirdə torpaq sahəsi alıb. Lakin aldığı mülk qanunsuz yerə zəbt edilib. Hörmətli 12-ci kanalın tələfdaşları, xeyir xahişiniz üçün təşəkkür edirəm. Siz xalqın dayağısınız. Gəncə Şəhər İdman Klubunda işə girdim. Həmən İdman Klubunda uzun müddət çalışdıqdan sonra mən 1993-cü ildə Qarabağ müharibəsindən başlayanda ailədə tək bir oğlum var, Nəsib var, Nəsibov, Əli Nərman oğlu. Mən vətənpərvərliyimə görə, vətən Azərbaycanı sevdiyimə görə ailədə olan tək oğlan uşağını göndərdim Qarabağ müharibəsində. Gəncə Kəbəz hərbi qamçalılığından könüllü, ərzə yazaraq. Sizə də məlumdur ki, o vaxtı ailədə olan tək oğlan uşağını Qarabağ müharibəsində aparmıyor. Ama bana benim vatana yine deyelim olan sevgiyi mecbur eledi ki ben oğlumu gönderdim Qarabağ Muharibəsində. Qarabağ Muharibəsində 7-3. Hərb hissədə döyüş bölgəsində xəstələnmə xəbəri gəlində tək oğlum anası dönəmin deyilmiş vəfat edilir. Çatladı öldü. Mən Ermənistandan getirdiğim pulla Gəncədə aldığım mülkü sattım. Oğlumun müalicəsinə ve həyat yoldaşımın dəfninə xərclədim. Qalan pula Şəmkir rayonunun kəndində mülk uzun olduğu üçün oradan bir mülk aldım, iki otaqlı. Alandan sonra çox maliyyə çətinliyinə düşdüm. Maliyyə çətinliyi yüzündən kızım Nəsibov Radənin adını almışdım həmin mülkü. Kızım Nəsibov Radənin ilə getdim Rusiya, Moskvaya işləməyə. Mənə də oradan böyük hörmət qoydular, necə bir vətən müharibəsi kimi. Mən orada işləyirdim. Xəbər gəldi ki, mənim həmən kəndimə aldığım mülkü zəbt edirlər. Vətəndaş məsələ ilə əlaqədar Şəmkir rayon məhkəməsinə müraciət etdiyini bildirib. Gəldim, gəlindim, gördüm ki, oradan da mülkü zəbt edirlər. Mən Şəmkir rayon məhkəməsinə müraciət edədim. Şəmkir rayon məhkəməsi araşdırma aparan vaxtı məlum oldu ki, həmin adam Mövləyev Nərman Şamil oğlu 1991-ci ildə həmən mülk Abbasov İskəndərə məhsul olan vaxtı yenə zəbt edibmiş. Gəncə Şəmkir Apelasiya Məhkəməsinin 91-ci ildə verdiyi qətləmə əsasında mülk boşaldılıb, təbrik verilib Abbasov İskəndərə. Abbasov İskəndərdən mən mülkü almışam 1995-ci ildə. 1995-ci ildə mən Moskvada gələndə bu Şəmkir Məhkəməsində müraciət elədim, mülkün zəbt olunması barədə. Şəmkir rayon məhkəməsində araşdırma aparan vaxtı məlum oldu ki, həmin adam beni təqbiyyət edin kimi mülkü 91-ci ildə də zəbt edilmiş. Şəmkir rayon məhkəməsi prokuraturaya təqdimat yazdı ki, həmin adamın sahtəkarlığı haqqında cinayət işi qaldırılsın. Həmin adam, Mövləyev Nəriman mülkü zəbt edən insan, bundan razılaşmayaraq Gəncə Apelasiya Məhkəməsinin hakimi Süleymanov Loğmanı əl almış pul vasitəsilə. Süleymanov Loğman haqsız, ədavətsiz, ağla sığmayan, bir halde bir çoban belə qərar qəbul eləməz. Qətləmə qəbul edib ki, mülk Mövləv Nəvəni xeyirdən kəsilsin. Beləliklə bizim başlayıcı qara günümüz. Dəfələrlə Rayon məhkəməsindən Ali Məhkəməyə, Ali Məhkəmədən Rayon Məhkəməsində 10 dəfə məhkəmə prosesi olmuş. Mən bu yaşında adam xəstələnmişəm, sürünməkdən məhkəmələrdə gedib, müalicə olunmasına da ameliyyat olub gəlmişəm. Gəlmişəm, indi mən
Mülkün Bey, bir tekrar edeyim bir dakika. Demeli, benim mülkümü geri alabilmemişim. Mahkemelerde olan adaletsizliği hiçbir yerde yoktu. Ben üç devletin vatandaşı olmuşum. Ama buradaki haksızlığa ben hiç yerde rast gelmemişim. İndi de ben kalmışım, hayat yoldaşım yok. 92 yaşında insan kalmışım yeğenlerinin evinde. Benim sizden kaçtım o dükkan. Benim bir tane inandığınız adamı gönderesiniz, yemeği yok da reklam edersiniz. Bence bu prezidentin insafı hala. Benim mülkümü adaletli kaydada halleriye tavsiye ver, halleriye ben mülkümü geri getirelim. Bundan elime benim oğlum Karabağ Muharbesi'nde iştirak edeyim. Ona vetren kağıdı vermek için kuruldu. Mevla'da pul isteyimler. Demelim ben Müdafiye Nazirliği'nin arşivine müracaat etmişim. Arşivden da cinayet işi kaldırsın. Hemen adam, mevla etmeyen, mülkü zapt eden insan, bununla razılaşmayarak Gence Apresya Mahkemesi'nin hakimi Süleymanov Loğman'ı el almış pul vasıtasıyla. Süleymanov Loğman, haksız, edavetsiz, ağla sığmayanı, bir adı bir çoban bile karar kabul edemez. Katlama kabul edip ki mülk, Mevlev Nehmen'i xeyirden kesilsin. Belirliyle bizim başlayıcı kara günümüz. Defelerle rayon mahkemesinden, ağlı mahkemeye, ağlı mahkemeden, rayon mahkemesinden 10 defa mahkeme prosesi oldu. Ben bu yaşında adam, hastalanmışım. Sürünmekten mekanelerde gelip malice olup Moskova'da ameliyat olup gelmişim. Gelmişim şimdi ben mülküm Bey tekrar edeyim bir dakika. Demeli benim mülkümü geri alabilmemişim. Mekanelerde olan adaletsizliği hiçbir yerde yoktu. Ben üç devletin vatandaşı olmuşum ama buradaki haksızlığa ben hiç yerde rast gelmemişim. Şikayetçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir. O, bu məsələnin araşdırılmasını və torpaq sahəsinin özünə qaytarılmasını xahiş edir. 92 yaşında insan kalmışam yeğenlərinin evində. Mənim sizdən xahişim odur ki, mənim bir dənə inandığınız adamı göndərəsiniz. Mənim mülkümü adaletli qaydada həll edə, tavsiye verir, həll edə, mən mülkümü geri qaytaralım. Bundan elime benim oğlum Karabağ Muharbesi'nde iştirak edeyim. Ona vetren kağıdı vermek için kuruldu. Mevla'da pul isteyimler. Demelim ben Müdafiye Nazirliği'nin arşivine müracaat etmişim. Arşivden de cevap geldi ki, belli Nesimov Ali Nermanoğlu 700. Herbise'den Muharbe'de komandiri, Muharbe zonasında komandirin emrini yetiren yeriz. Destanın içinde olmuştur. Ama ona rüşvet vermir işte. Veteran kağıdı vermirler. Ben el adam tanıyorum ki, o muharebede olmuyor. Gerime var yerine, pul vermemiz için Karabağ muharebesi zaten işte, pensiyası alır. Benim sizden artık derecede kaçtım onu diyor. Benim hizmetimi, yaşımı nazar alıp bir tane numayanda gönderirsin beni dindirin. Ben senetlerle tanış olup göreceksin ki ne kadar haksızlık var. Böyle haksızlık olmaz. Böyle buna dönmeyi olmaz. Benim sizden haklarınızı da karşıtım bunu. Ben baştan size teşekkür ederim.